biz Azərbaycan tarixinin ilk regional hakatonuna start verdik. Bu, proqramçılar, dizaynerlər, sahibkarlar və ümumən innovasiyalara maraq göstərən hər kəs üçün bir ideya marafonudur. Azərbaycan Beynəlxalq Bankının yeni təşəbbüsü stereotipləri qıracaq. İşinin peşəkarısan, onda imkanlarını başqa sahədə də sına. Problemlərdən narahatsan, onları aradan qaldırmaq üçün komandanla birgə innovativ həllər tap. Mövcud olanı bəyənmirsən, o zaman sübut et ki, sən daha yaxşısını yarada bilərsən. Bəlkə kimsə potensialını görmür. Elə isə özünü göstərmək üçün əsl məqamdır. Azərbaycan Beynəlxalq Bankının regional hakatonu gələcəyin səsidir. İnnovativ gələcəyə səs ver.